Ermənistanın 2-ci Qarabağ müharibəsi zamanı Füzuli rayonunun ərazisində atdığı ağ fosforlu mərmi zərərsizləşdirilib. Big Az xəbər verir ki, bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev Twitter'da yazıb. Füzuli rayonunda beynəlxalq Kiyevin kameraları qarşısında Ermənistanın atdığı ağ fosfor mərmisi zərərsizləşdirilib. Ağ fosforun istifadəsi qadağandır, o əlavə edib. Hikmət Hacıyev mərminin zərərsizləşdirilməsinin görüntülərini də paylaşıb.